Bəy gəlin fotosessiyası yazmışam. Mənə görə çox belə Elə belədir. narahat edici bir şeydir. Bəy gəlin Hə, fotosessiyası. özünü yox. Fərid. Bəy və gəlini yox. Ətrafındakıları yorursan, hə sən. Hmm. Nə bilim, qohumlar Kortej gedir. gəlir durur orada Hə. şey parkın qabağında gözləyir Deyim ki, bunlar hansı şəkil çəkdirsin. şey narahat eləyir. Güya bunlar marjinal McDonald's yeyirlər fotosessiyada. Bunlar burger Kofe yeyir, içirlər. Hə. Şey, hə, şeylə Şeylə gəliblər. geyimləri də başqadır. Toydan sonra Hə, McDonald's-a hə. gedib bunlar. Allah hələ toydan sonra gəlirlər şeyə, Reyvəzada. Ala get yat da. Aa, necə Get pis olur. pulvu say. Bax gör ziyandasan. Zarafatsız. Love story var. E. Baxırsan ki, tamamilə qeyri-səmimi Elə demə, bir elə demə, camaat pul çəkiliş. qazanır oradan. Yaman Ya, pul ya, ya, qazanır. ya. Yox, e, Allah bərəkət versin. Camaat yaman Mən- pul qazanır. Mən bunu deməyimlə o dəyişməyəcək. Dəyişər, Sadəcə dəyişər bir dənə. baxırsan ki, yəni yalandan o deyil. Qardaş, Yo, mən o yoruldum. anları o anları yadda saxlamaq üçün eləyirlər. O anları də, necə nə? yaddaş? Biri Bunun var üçün ki- ssenari qurma da, bildin? O anları Biri var ki, spontan getmisən hara məsəl üçün də gedirsən. haransa gəzmisən, o şəkilləri yığırsan bir yerə, video düzəldirsən. Bilsən nə zordur? Toya hazırlaşma prosesini çək. Şey Onu o o o o o o o Öyle gibi yanıyoruz. Antaklıoska.